Elektrik mühərriki ilə çalışan ilk nəqliyyat vasitəsi 1988-ci ildə Andres Floken tərəfindən ixtira edilib. Həmin dövrdə yanacaqla çalışan avtomobillər daha geniş məşhurluq qazandı və bu üstünlüyü uzun müddət qoruyub saxlaya bildi. Araşdırmalara görə dünya üzrə avtomobillər hər gün 18 milyon barel yanacaq məhsulları istifadə edirlər. Hesab edilir ki, bu avtomobillərin indiki satış tempi və digər tendensiyaların mövcud surəti ilə istehlakı azaltmaq üçün dünyada minimum 50 milyon elektromobilin istifadəsi lazımdır. Yanacaqla çalışan avtomobillər son dövrlərdə tədricən elektrik mühərriki ilə çalışan nəqliyyat vasitələri tərəfindən ciddi rəqabətlə qarşılanmaqdadır. Hibrid avtomobillərinin yanacaqla çalışan avtomobillərə nisbətdə müəyyən üstünlükləri var. Hibrid avtomobilləri ilk növbədə üstün cəhətləri ondan ibarətdir ki, bu ağıllı sistem vasitəsilə hibrid avtomobillər əgər aşağı sürətlə hərəkət edirsə, bu atmosferə zərərli qazlar buraxmır. Yəni ki, ilk növbədə hibrid avtomobillər insan sağlamlığına və ətraf mühitə olduqca zərər vermir. İkinci məsələ iqtisadi cəhətdən sərfəlidir. Ekspert hesab edir ki, hibrid eyni zamanda elektromobillərin ölkəyə gətirilməsini stimullaşdırmaq lazımdır. Cənab Prezident İlham Əliyev tərəfindən 2018-ci il dekabrın 27-sində yol hərəkətinin təhlükəsinə dair 5 illik dövlət proqramı təsdiqlənib və həmin proqramda ekoloji cəhətdən təmiz nəqliyyat vasitələrinin Azərbaycana gətirilməsinə şərait yaradılması, stimullaşdırılması məsələsi əksini tapır. Biz ekoloji cəhətdən nəqliyyat vasitəsi deyəndə təbii ki, hibrid və elektromobilləri nəzərdə tuturuq. Hazırda dünyanın 40 ölkəsində 1,2 milyondan çox elektromobil istifadədədir. Bu avtomobillərin 80% Amerika Birləşmiş Ştatları, Çin, Yaponiya, Niderland və Norveçin payına düşür. Neft ixrac edən ölkələr birliyi hesab edir ki, 2040-cı ildə dünyada sərnişin daşımada istifadə edilən avtomobillərin 6% alternativ yanacaqla işləyən nəqliyyat vasitələrindən ibarət olacaq. Səbuhi Vaqifoğlu, Zaur Dadaşov, İqtisadiyyat Xəbərləri.